Həyat Fondu təqdim edir. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Həyat Elişi efirdədir. Bu həftə yenə də biz sizi müalicə ehtiyacı olan insanlarla tanış edəcəyik. Çalışın ki, onlara da yardım edin, köməkli göstərin. Əgər kömək eləmək istəyirsinizsə, 999 nömrəsinə ya zəng vurun, ya SMS göndərin. Əgər məktub vasitəsilə müraciət eləmək istəyirsinizsə, bizim ünvanımıza məktublarınızı göndərə bilərsiniz. Məktubun içində ətraflı məlumat verin, həmçində xəstəlik kağızın sürəti və xəstənin şəkili və müraciəti lazımdır. Biz sizin məktublarınızı gözləyirik. İndi isə verilişimizə başlayaq. Azərbaycanın daxili və xarici siyasəti bugün onun adı ilə bağlıdır. Gənc rəssam Leyla Şahbazovanın sərgisində baş verən ən maraqlı məqamları qaçırmayın. Daha bir ürək ağrıdan həyat hekayəti. Yaşadıqlarına heç göyərçinin özü də inana bilmir. O, İlqarın gözlərinə baxa bilmir. Axı İlqar müalicə olunarsa sağalar deyən ata buna görə özünü qınayır. 3 yaşına kimi müalicə olunmalıdır. Həkimlərin qoyduqları bu vaxt artıq bitmək üzrədir. Əsra Gülün ailəsi son ümid yeri olaraq həyat verilişinə üz tutub. Uşaqlığın dadını çıxara bilməyən daha bir qəhrəmanımız. Onun dünyası əlvan rənglərlə boyanmayıb. Ölkənin ən məsuliyyətli vəzifəsini İlham Əliyev 14 il bundan öncə ümummilli lider Heydər Əliyevin xələfi olaraq tutub. Yüksək təhsilli, son dərəcə intellektli, yaxşı yumor hissinə malik və ailə canlı ölkə başçısı İlham Əliyevin 56 yaşı tamam olur. İlham Heydəroğlu Əliyev 1961-ci ilin dekabrın 24-də Bakıda anadan olub. 1967-1977-ci illərdə Bakıdakı 6 saylı orta məktəbdə oxuyub. 1977-ci ildə Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutuna daxil olub. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri namizədi dərəcəsi alıb. 1985-1990-cı illərdə Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunda müəllim işləyib. 1994-cü ildən 2003-cü ilin avqust ayına dək Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin vitse-prezidenti, sonra isə birinci vitse-prezident olub. 2 dəfə 1995 və 2000-ci illərdə Azərbaycan Respublikasının Milli Məclisinə üzv seçilib. 2003-cü ildə Azərbaycan Respublikasının baş naziri vəzifəsinə təyin edilməsi ilə əlaqədar olaraq deputat səlahiyyətlərinə xitam verilib. 1997-ci ildən Azərbaycanın Milli Olimpiya Komitəsinin prezidentidir. İdmanın və Olimpiya hərəkatının inkişafında böyük xidmətlərinə görə Beynəlxalq Olimpiya Komitəsinin Ali Orden ilə təltif edilib. 1999-cu ildə hakim Yeni Azərbaycan Partiyası sədrinin mavini, 2001-ci ildə sədrin birinci mavini, 2005-ci ildə isə partiyanın sədri seçilib. 2001-2003-cü illərdə Avropa Şurası Parlament Assambleyasında Azərbaycan Respublikası Milli Məclisinin nümayəndə heyətinin rəhbəri olub. 2003-cü ilin avqustun 4-də Milli Məclis tərəfindən təsdiq edildikdən sonra Azərbaycan Respublikasının baş naziri təyin edilib. 2003-cü ildən bu yana isə Azərbaycan xalqı daha 3 dəfə ona ölkənin ən ali vəzifəsini etibar edib. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Sevimli Prezidentimizi ad günü ilə səmimi qəlbdən təbrik etmək istəyirəm. Bir neçə ay bundan öncə yadımdan çıxmayan anı yadıma salıram. Mənə ən yüksək ordunu öz əli ilə astı sinəmdən və İstiqlal ordunu mənə verdi. Mən ona nə qədər minnətdaram, bilirsiniz, demək, mənim tərəfimdən sevincimi bilmirdim, necə paylaşım hər kəslə. Sevimli Prezidentimizə əsas nə lazımdır? Can sağlığı. Çünki belə böyük ölkəmizi idarə etmək
həm çətindir, həm də böyük məsuliyyətdir. Artıq 14 il ölkəyə rəhbərlik edən möhtərəm prezident bu illər ərzində Azərbaycanı dünya çapında, dünya siyasətində tanınan bir ölkəyə, Azərbaycanın inkişaf etmiş bir ölkəyə, istər iqtisadi, istər digər bir sahələrdən çox yüksək bir səviyyə çatmış bir ölkənin rəhbəridir. Biz əlbəttə ki, ona can sağlığı arzuluyuruq və onun işində yüksək nailiyyətlər arzuluyuruq və o bilməlidir və bilir, yəqin ki, buna da əmindir ki, onun arxasında 10 milyonluq Azərbaycan qrup. Bu cür ağır məsuliyyəti cənab prezident kifayət qədər erkən, cəmi 42 yaşında öz çiyinləri üzərinə götürüb. Ən böyük vəzifə isə ümummilli liderin əsasını qoyduğu ideyaların layiqincə davam etdirilməsi idi. Müstəqilliyimizin ilk illərində məhz Heydər Əliyevin təşəbbüsü və müdrik siyasəti nəticəsində Azərbaycan regionda iri neft layihələrinin əsas icraçısına çevrildi. Heydər Əliyevin neft strategiyasının həyata keçirilməsində fəal iştirak edən ölkə başçısı prezidentliyi dövründə neft və qaz layihələrinin uğurla reallaşdırılmasına nail oldu. Azərbaycanda neft hasilatı ilə bağlı keçirilən təntənəli mərasimdə çıxış edən İlham Əliyev qeyd edib ki, hələ ötən əsrin 70-80-ci illərində Heydər Əliyev Azərbaycan Respublikasının ümumi inkişafı, o cümlədən neft sənayesinin inkişafı üçün çox böyük addımlar atıb. Cənab prezident özü də keçmiş neftçi kimi bu sahənin inkişafına diqqət və xüsusi qayğı göstərməyə bilməzdi. Neftçi Azərbaycanda çox şərəfli və hörmətli peşədir. Həmişə belə olub, bugün də belədir. Və Azərbaycan neftçilərinin Azərbaycanın ümumi inkişafında rolunu mən çox yüksək qiymətləndirirəm. Bütün sahələrə yeni və müasir baxış cənab prezidentin əsas prinsiplərindən biridir. Əbəs deyil ki, son illər ərzində paytaxt Bakı tamam başqa görkəm alıb. Hündür göydələnlər, müasir arxitektur binalar, yeni salınan parklar və s. infrastruktur layihələri paytaxtımızı dünyanın ən cəlb edici şəhərlərindən birinə çevirib. Hələ 2010-cu ildə Azərbaycan İnsan İnkişafı İndeksinə görə dünyanın aparıcı dövlətləri sırasına daxil olub. Qarşıda dayanan əsas məqsəd isə Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasının prioritetlərini uğurla reallaşdırmaqdır. İqtisadiyyatın qeyri-neft sektorunun inkişafı və orta gəliri yüksək olan dövlətlər cərgəsinə qatılmaqdır. Biz yaxşı bilirik ki, cənubda da, şimalda da, qərbdə də bizə o qədər də sevmirlər. Və bu vəziyyətdə Azərbaycanda stabillik saxlamaq çox çətin məsələdir. Avropalılar öz siyasəti aparırlar. Rusiya öz siyasəti aparır, Amerika öz siyasəti aparır. Və yenə deyirəm, bu situasiyada Azərbaycanın öz sözünü demək, öz mövqeyini müdafiə etmək, bu hər igidin işi deyil. Bizim prezidentimiz, xüsusi mən qeyd eləmək istərdim, Avropada, Avropa parlamentdə o bütün suallara cavab vermək və ingiliscə təmiz, fransızca, rusca, azərbaycanca, bilirsiniz, onun böyük bir istedadı, böyük bir, mən deyərdim, əsl diplomat kimi aparmağı, əlbəttə bu, Azərbaycanın böyük uğurudur. Mən ürəkdən bizim prezidentimizə can sağlığı arzuluyuram və yenə deyirəm, gün o gün olsun ki, Şuşada bizi qəbul eləsin və biz təntənəli konsert təşkil edək. Biz onu təbrik edirik. Biz onu çox sevirik. Onun etdiyi işlər, böyük işlər, baxmayaraq ki, cavan prezidentimiz, ölkə başçısı, özü gözəldir, gəncdir, böyük işlər görür ölkəsi üçün. İstəyirəm ki, uzun illər o, bax belə, ölkəmizi uğurlara doğru aparsın və çünki o, ulu öndərimizin dəyərli, sevilən bir evladıdır və onun yanında gözəl xanımını təbrik edirəm. Vitse-prezidentimiz Mehriban xanımı, İlham Heydəroğlunun sirdaşı, İlham Heydəroğlunun ilk növbədə bütün işlərində ona dayaq olan, kömək olan xanımı biz istəyirik ki, hər zaman onlar ölkə başında bax belə birlikdə xalqımızı qələbələrə doğru necə arzulayırlar. Elə də olsun.
Rus, ingilis, fransız və türk dillərini mükəmməl bilən ölkə başçımız eyni zamanda idmançıdır. İlham Əliyev qışda dağ xizəkçiliyi ilə məşğul olur. İdmana olan şəxsi marağı ilə yanaşı prezidentin həyata keçirdiyi uğurlu idman siyasəti də ölkəmizi dünya idmanının və Olimpiya hərəkatının ən fəal üzvlərindən birinə çevirib. Bugün ölkəmizdə idmanın inkişafı, Azərbaycanın dünyada idman ölkəsi kimi tanınmasında dövlət başçısı İlham Əliyevin rolu danılmazdır. 2017-ci ilin idman yekunlarına həsr olunan mərasimdə çıxışı zamanı cənab prezident qeyd edib ki, yola salacağımız ildə Azərbaycan idmançıları 851 medal qazanıblar. Onlardan 347-si qızıldır. Ötən illə müqayisədə medallarımızın sayı daha çoxdur. Bunu göstərir ki, idmanın inkişafı dinamik xarakter daşıyır və ardıcıllıqla idmançılarımız böyük qələbələr qazanırlar. 56 il siyasi lider üçün kifayət qədər cavan yaşdı, lakin cənab prezidentin qətiyyətliliyi və əzmkarlığı onun beynəlxalq siyasi arenada böyük uğurlara imza atmasına imkan verir. Dünyanın ən ali kürsülərindən sayılan BMT Baş Assambleyasının 72-ci sessiyasının açılışında çıxış edən ölkə başçımız bir daha Ermənistanın Azərbaycana qarşı təcavüzkar siyasətini pisləyib. Prezident İlham Əliyev vurğulayıb ki, 25 ildən çoxdur ki, Azərbaycan ərazisinin 20%-ni Dağlıq Qarabağı və 7 ətraf rayonu işğal altında saxlayan cinayətkar rejimin rəhbəri Serj Sarkisyan beynəlxalq hüquq normaları çərçivəsində məsuliyyətə cəlb olunmalıdır. Təcavüzkara heç bir beynəlxalq təzyiq göstərilmir. Ermənistan diktatorluğuna heç bir beynəlxalq sanksiya tətbiq edilmir. Bu siyasətə son qoyulmalıdır. Siyasi elmlər doktoru elmi dərəcəsini almış prezident İlham Əliyev qonşu ölkələrlə də əlaqələrin inkişafına böyük önəm verir. Ələxsus qardaş Türkiyə ilə olan münasibətlərin yüksək səviyyədə olması, o cümlədən birgə hərbi təlimlərin keçirilməsi, beynəlxalq təşkilatlarda nümayiş olunan həmrəylik ilk növbədə cənab prezidentin əməyi və uzaq görən siyasəti nəticəsində mümkün olub. Güclənən Türkiyə bizim gücümüzü artırır və biz də sizin uğurlarınıza ürəkdən sevinirik. Əziz qardaşımın liderliyi sayəsində Türkiyə bugün dünya çapında, dünya miqyasında böyük gücə çevrilibdir. Dostları sevinir, düşmənlər isə məyus olur. Qoy həmişə dostlarımız sevinsin. Biz əminəm ki, bundan sonra da ancaq inkişaf, tərəqqi və qələbə yolu ilə gedəcəyik. Türkiyə-Azərbaycan birliyi, qardaşlığı əbədi olacaqdır. 26 illik müstəqillik tarixinə malik gənc Azərbaycan dövləti, 100 illik tarixə malik Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi və siyasi varisi sayılır. Qısa zaman ərzində istər siyasi, iqtisadi, istərsə də mədəni sahələrdə böyük uğurlara nail olan ölkəmiz yaxşı imic formalaşdırmağı bacarıb. Bəlkə dünya ölkələr arasında biz belə ölkə tapa bilmərik ki, orada 7 beynəlxalq musiqi festivalı keçirilsin. Və bu da bizim musiqimizin yüksək səviyyədə təbliğatıdır. Bundan başqa, siz bilirsiniz ki, burada forumlar, sivilizasiyaların alyansı konsertləri keçirilir və bütün dünyadan musiqiçilər, alimlər bura toplaşır və bir daha Azərbaycan musiqisinin əzəmətliyini, gözəlliyini dərk edirlər. Biz bu gözəl gündə, ərəfəsində möhtərəm cənab prezidentinə can sağlığı, yeni uğurlar, Azərbaycan naminə uğurlu fəaliyyət arzu edirik. Biz inanırıq ki, onun fəaliyyəti həmişə Azərbaycanı daha da gözəl günlərə aparacaq, daha da gözəl gələcəyə aparacaq. Bugünkü beynəlxalq vəziyyət, mövcud təhdidlər və risklər onu deməyə əsas verir ki, milli maraqlar hər zaman üstün tutulmalıdır. Ölkə başçısı bu fikrə hər zaman sadiq qaldığını nümayiş etdirir. Bütün ölkələrlə əməkdaşlıq yalnız Azərbaycan xalqının və dövlətinin milli maraqları çərçivəsində aparılmalıdır. Millətlərarası və dinlərarası münasibətlər sülh və əminamanlıq şəraitində inkişaf edir. Əbəs deyil ki, Azərbaycan bugün bütün dünyada multikulturalizmin mərkəzi kimi qəbul olunur. Bütün bunların arxasında isə inamla aparılan dövlət siyasəti dayanır. Bizim uğurlarımızın təməlində əlbəttə ki, düşünülmüş siyasət dayanır və o amil dayanır ki, bugün Azərbaycan xalqı müstəqillik şəraitində yaşayır. Bax, müstəqilliyin dəyərləri o cümlədən real həyatda özünü göstərir. Müstəqillik bizim üçün ən böyük sərvətdir, ən böyük nimətdir. Biz müstəqilliyi qoruyuruq və qoruyacaq. Sağ olun.
Hər bir ailə sanki kiçik dövlətdir. Dövlətin əsasını isə qarşılıqlı etibar, birlik və hörmət hissləri təşkil edir. Bu dəyərlərin hər biri cənab prezidentin ailəsində var. Dövlət isə ailədən başlayır. Deməli, sükan etibarlı əllərdədir. Ad gününüz mübarək, cənab prezident. Gənc rəssam Leyla Şahbazovanın sərgisində baş verən ən maraqlı məqamları qaçırmayın. Daha bir ürək ağrıdan həyat hekayəti. Yaşadıqlarına heç göyərçinin özü də inana bilmir. O, İlqarın gözlərinə baxa bilmir. Axı İlqar müalicə olunarsa sağalar deyən ata buna görə özünü qınayır. 3 yaşına kimi müalicə olunmalıdır. Həkimlərin qoyduqları bu vaxt artıq bitmək üzrədir. Əsragülün ailəsi son ümid yeri olaraq həyat verilişinə üz tutub. Uşaqlığın dadını çıxara bilməyən daha bir qəhrəmanımız. Onun dünyası əlvan rənglərlə boyanmayıb. Gənc rəssam Leyla Şahbazovanın sərgisində baş verən ən maraqlı məqamları qaçırmayın. Daha bir ürək ağrıdan həyat hekayəti. Yaşadıqlarına heç göyərçinin özü də inana bilmir. O, İlqarın gözlərinə baxa bilmir. Axı İlqar müalicə olunarsa sağalar deyən ata buna görə özünü qınayır. 3 yaşına kimi müalicə olunmalıdır. Həkimlərin qoyduqları bu vaxt artıq bitmək üzrədir. Əsragülün ailəsi son ümid yeri olaraq həyat verilişinə üz tutub. Uşaqlığın dadını çıxara bilməyən daha bir qəhrəmanımız. Onun dünyası əlvan rənglərlə boyanmayıb. Həyat gözəldir. Dolğun olmasa belə. Hər gün kiçik bir qəhrəmanlıq tələb etsə belə. Bəzən heç bir ümid qalmadığını düşündürsə belə. Hər halda həyat insan üçün ən şirin şeydir. Gəlin birlikdə digər insanların həyatını dolğun etməyə çalışaq. 999 nömrəsinə zəng etmək və ya SMS göndərməklə. Salam, Həyat Fonduna xoş gəlmisiniz. Yardım et, həyat ver. Həyat Fondu. Cəlbedici bədii tutumun düşündürücü alt qatı, çox əsrlik sənət tarixində bədii ifadənin forma zənginliyi və məna məzmun çoxqatlığı qarşısında gənc rəssam Leyla Şahbazovanın tamaşaçılara təqdim etdiyi yaradıcılıq nümunələri özünə məxsusluğu ilə diqqət çəkir. Hüquq təhsili alan Leyla xaricdə təhsil aldığı 7 il ərzində insanlar arasında ahəng yarada biləcək hər bir amilin kiçik də olsa incəsənətdə ifadəsinə ehtiyacı olduğunun fərqinə varır. Gənc rəssam əsərlərinə yeni həyat vermək məramındadır. Belə ki, o libasların, yaylıqların və ev tekstilinin dizaynında əsərlərinin tədbiqini təklif edir. Öz yaradıcılıq axtarışlarını Leyla məhz rəmzi fəlsəfi tutumlu formaları əks etdirən mandala üslubunda reallaşdırıb. Onun çəkdiyi mandalalar forma, biçim və məna məzmun tutumuna görə kifayət qədər fərqlidir. Leyla Şahbazovanın ilk fərdi sərgisində tanınmış sənətşünaslar, rəssamlar, ictimaiyyət nümayəndələri iştirak edib. Sərginin açılış mərasimində çıxış edən Azərbaycan Rəssamlar İttifaqının üzvü rəssam Rüstəm Məmmədov gənc rəssamın əsərlərinin sənətkarlıq xüsusiyyətlərindən danışıb. Bildirib ki, gənc rəssamın təqdim etdiyi əsərləri onun bədii dünyasının təzahürüdür. Leyla xanımın mandala janrında işlədiyi sənət əsərləri deyə bilərəm ki, peşəkar rəssamların belə çoxunun çəkindiyi baş vurmadığı bir janrdır. Leyla xanım deyə bilərik ki, bu janrda çox uğurla, çox yüksək peşəkarlıqla bu işlərin ötəsindən gəlmişdir.
Daha sonra çıxış edən əməkdar incəsənət xadimi, sənətşünaslıq üzrə fəlsəfə doktoru Ziyadxan Əliyev bildirib ki, Leylanın mandala janrında yaratdığı əsərlər sənət tariximizdə yeni səhifənin açılışıdır. Yüksək bədii estetik dəyərinə görə zamansızlığa və məkansızlığa qovuşduğunu sərgiləyən gənc rəssamın mandalaları milli təsviri sənət məkanımıza yeni rəng qatmaq gücündədir. Əməkdar incəsənət xadimi, İstanbul Yeditəpə Universitetinin professoru Rafiq Əziz, Leyla Şahbazovanın təqdim olunan əsərlərə yanaşmasındakı peşəkarlığa diqqət çəkib. Rafiq Əziz bildirib ki, bu cür fərqli janrda azərbaycanlı gənc rəssamın əl işləri sərgiləməsi olduqca təqdirə layiqdir. Bir azərbaycanlı kimi həqiqətən mənim də qurur duydum ki, öz yerli gənc bir qızımız belə bir yeni bir janr gətirdi sənətə. Ümumiyyətlə, bu qrafika ilə, dekorativ tətbiqi sənətlə, biraz da miniatürə ilə qarışıq yepyeni bir janrdır və bu janrın həqiqətən bütün dünya ictimaiyyətinə çatdırılması lazım. Özəlliklə, gələn il Azərbaycan Xalq Cümhuriyyətinin 100-cü ilidir və bu 100-cü il münasibəti ilə də bu sərgini dünyaya açmaq lazım. Mən şəxsən öz adımdan gələn il bu sərgini İstanbulda açmağı düşünürəm. Bu münasibətlə qızımızı təbrik edirəm. Rəssamlıq hər zaman onun üçün xüsusi önəm daşıdığından Leyla balans və harmoniyanın ifadəsini əks etdirmək məqsədi ilə mürəkkəb sənət əsərləri yaratmağı qərara alıb. Bununla gənc rəssamın yaradıcılığı insanların zövqünə oxşayaraq onların gündəlik həyatını gözəlləşdirir. Sərginin açılışında çıxış edən Leyla bildirib ki, sərgilənən əsərlərin əksəriyyətini təhsil aldığı müddətdə çəkib. Hazırda hüquq sahəsində çalışdığını deyən Leyla, gələcəkdə rəssamlıq sənətini davam etdirəcəyini qeyd edib. Özümü rəssam ya da sənət adamı kimi qələmə verməyə həmişə çəkinmişəm. Çünki çox gözümün önündə yaradıcı insanlar görmüşəm, çox yaradıcı işlər görmüşəm, olsun dostlarım, qonşularım. Yəni, onu heç vaxt özümü müqayisə edə bilmərəm o insanlar, heç vaxt o kategoriyaya qoya bilmərəm. Amma bugün çox şad olduğum fikirlərə, rəylərə görə sizə çox təşəkkür edirəm. Dərin təşəkkürümü bildirirəm. Sərgidə Azərbaycanın əməkdar rəssamı, Dünya Rəssamlıq Akademiyasının həqiqi üzvü Sakit Məmmədov da iştirak edib. Əsərlərlə tanış olan tanınmış fırça ustası öz təəssüratları ilə bölüşüb. Baxmayaraq ki, bu Leyla xanım hüquqşünasdır, amma bu sənətin burada əsasını qoyur və bu əlbəttə ki, onun qəlbindən, ürəyindən gələn bir bu fikirlərdir, ha, onu həkk eləyib kağız üzərində. Azərbaycan xalqında bu ornamentə olan meyil daha qədimləndir, bu bizim qanımızda var və bu, amma təsadüfi deyil ki, bugün bu əsərləri mən görəndə heç də şaşmadım, çünki bu bizim qanımızdadır. Və ona görə də mən onu fürsətdən istifadə eləyib, təbrik eləyirəm və bir də fürsətdən istifadə edib bu yaxınlarda dünya azərbaycanlılarının həmrəylik gününü və yeni ilini təbrik etmək istəyirəm. Əziz tamaşaçılar, əgər bizə məktub vasitəsilə müraciət etmək istəyirsiniz, bizim Həyat fondumuza məktub şəklində müraciət edə bilirsiniz. Məktubun içində ətraflı məlumat verin xəstədən, həmçinin xəstəlik kağızının sürəti, xəstənin şəkili və şəxsiyyət vəsiqəsinin sürətini göndərə bilərsiniz. Hər hansı bir poçta yaxınlaşıb Həyat fonduna yazın və o məktublar bizə elə həmin gün bizə çatacaq. Azərbaycanın ən dilbər güşələrindən biri olan Lirik rayonunda yaşayan ziyalı bir ailənin qonağıyıq. Gəlişimizin məqsədi isə evin böyük övladı, 22 yaşlı Əhədova Göyərçin Cəmil qızının səhhəti ilə bağlıdır. 15 yaşından böyrək xəstəliyindən əziyyət çəkən Göyərçin səhhəti ilə əlaqədar məktəbdən uzaqlaşmağa məcbur olub. 2 ildir ki, dializ qəbul edən Göyərçinə həkimlər tez bir zamanda donor böyrək köçürülməsinin vacibliyini bildiriblər. 15 yaşından böyrək xəstəsiyəm. 2017-ci il fevral ayının 4-də müalicə üçün Respublikanski klinikası xanasına gəlmişəm. Orada 3 ay müalicə almışam. 2017-ci ildir
May ayının 4-də yenədən təzədən ağırlaşma oldu. Klinik xəstəxanaya, həmin xəstəxanaya yenə gəldim və dedilər ki, təcili dializə qoşulmalıdır, yəni vəziyyət ağırdır. Təzədən dializə qoşuldum və o zamandan bəri dializ alıram. Xəstəliyimlə əlaqədar məktəbdən çıxmaq məcburiyyətində qaldım. Mən də oxumaq istəyirdim. Yəni oxuyamadım. Deyirəm, əməliyyat olum və yenə də kollecə girəm, təhsilimi davam elətdirəm. Kömək ehtiyacım var idi. Yəni imkanlı şəxslərdən, xalqımızdan kömək istəyirəm. Göyərçinin qardaşı Raul deyir ki, məktəbdə oxuyarkən bacım daima mənim dərslərimlə maraqlanar, ev tapşırıqlarını yerinə yetirməyə köməklik edərdi. Raul 15 yaşından xəstəliyi ilə əlaqədar bacısının məktəbdən uzaqlaşmasının ona çox pis təsir etdiyini bildirir. İndi Raul da gözünün ağı qarası bir bacısı Göyərçinin sağalması üçün mərhəmətli insanlara müraciət edir. İmkanlı şəxslərdən xahiş edirəm ki, yəni əlindən gələn köməklikləri tez bir zamanda etsin, yəni mən də istərdim ki, bacım sağalsın tez bir zamanda. Lerik rayonunda kimya-biologiya fənnini tədris edən Cəmil müəllim bildirir ki, böyük məmnuniyyətlə qızı Göyərçinə öz böyrəyini köçürməyə hazırdır. Lakin bu illər ərzində Göyərçinin müalicəsinə 10 mindən çox pul sərf edən atanın bugün övladının əməliyyatı üçün zəruri olan 15 min manata artıq imkanı çatmır. Cəmil müəllim inanır ki, həyat verilişinin xeyirxah, mərhəmətli insanları Göyərçinin əməliyyatı üçün lazım olan məbləğin toplanmasında öz dəstəyini əsirgəməyəcəklər. Həftədə 3 dəfə olmaqla 3 saat dializ alır. İndi uşağımın təbii ki, həyatı mənim üçün şirindir, ona görə yardım ehtiyacımız var. Uşaq hər iki böyrəkdən heç olmasa bir əməliyyat olmalıdır, donorumuz da var. Yəni ya özüm, ya anası. Uyğun gələrsə, hər ikimiz böyrəyimizi verməyə hazırıq. Amma əməliyyatın yerinə yetirilməsi üçün təbii ki, maddi vəsait lazımdır, buna imkanımız yoxdur. Təbii ki, bu 2 il müddətində xeyli bir otaqlı evim vardı, onu satmışam rayon mərkəzində. İndi əlimizə nə gəlib eləmişik bugünə kimi. Elimizin imkanlı şəxslərindən kömək istəyirəm. Ki, uşağım əvvəlki həyatını qovuşsun, təhsil yarımçıq qalmışdı, təhsilini davam elətdirə bilsin, bundan sonra heç olmasa ki, özü üçün gələcəkdə bir yaşamaq yolu tapa bilsin. Unutmayaq ki, etdiyimiz hər bir yaxşılıq tək bu dünyada deyil, eyni zamanda əbədi dünyada da bizlərlə yol yoldaşıdır. Elə buna görə də 22 yaşlı Göyərçinə birlikdə mərhəmət göstərək, onun əməliyyatı üçün lazım olan vəsaitin toplanmasında imkanımız daxilində yardım edək. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Mal, mülk insanın gözünü doyurmaz. Çalış, könlün zəngin olsun. Xeyirxah insanları çox böyük hörmətim var, çünki özüm də çalışıram imkan dahilində. Xeyirəçilik eləyəndə onu deməzlər, onu eləyərlər. Neçə ildir mən çalışıram imkan dahilində insanlara yardım etmək, dəstək olun və əlbəttə xeyirəçiliklə insanları yenə də təkrarlayıram, çox böyük hörmətim var. Bu çox müqəddəs bir işdir. Arzu eləyərdim ki, siz də imkan dahilində sizin verilişinlə bağlı cəmaat da dəstək olsun insanlara kimi kömək lazımdır. Və əlbəttə ki, bu veriliş var, yenə də deyirəm, biz Azərbaycanlılar xoşbaxt insanlıq ki, bu veriliş var.
İmişli rayonunda yaşayan Məmmədlər ailəsinin ilk övladı olan 7 yaşlı Əli dünyaya gələrkən, digər uşaqlardan fərqli olaraq sağ qolu qüsurlu doğulub. Amma bu da ailənin sevinməsinə mane ola bilməyib. Odur ki, bir müddətdən sonra valideynlər həkimə müraciət ediblər. Xəstəxanada əlini müayinə edən həkimlərin əməliyyat olunarsa, uşağın sağ qolunun tez bir zamanda sağala biləcəyinə dair Nikbin qənaəti ailəni sevindirsə də, əməliyyat üçün lazım olan 1000 manat məbləğə güclərinin yetməməsi ucbatından əlinin əməliyyatı baş tutmayıb. Kömək istəyir, uşaqdan yəni belə qalmasın, əziyyət çəkir. Xahiş edirik imkanlı şəxslərdən Həyat Fondu verilişindən bizim uşağa köməklik eləsinlər. Əlinin babası ixtiyar kişi deyir ki, nəvəmin məktəbə getdiyi günü görmək ən böyük arzumdur. Onun qoluna baxanda mənim ürəyim ağrıyır. Xahiş edirəm Həyat Fonduna, imkanlı şəxslərdən bu uşağa yardım əllərini uzatsınlar, bizə köməklik eləsinlər. Artıq tərəzidə xahiş edirəm, imkansız olub, imkanım olsa bizim onu aparıb operasiya elətdirəm. Məktəbə getməsə də Əli artıq indidən valideynlərinə məktəbli çantası, iş dəftəri, qələm, pozan aldırıb. Sol əli ilə yazı yazıb anasından qiymət alan Əlinin də arzusu digər uşaqlar kimi məktəbə gedib parta arxasında oturmaqdır. Hər gün məktəblə bağlı xəyallar quran Əlini bu arzularına çatdırmaq üçün artıq tələsməyimiz lazımdır. Elə indi əl-ələ verib Əlinin əməliyyatı üçün lazım olan 1000 manatın toplanmasında köməyimizi əsirgəməyək. Çətinliklər insanda onları dəf etmək bacarığı yaradır. Həyat verilişi elə bir xeyirxah işlə məşğuldur ki, elə bundan böyük arzu yoxdur ki, bu xeyirxahlıq missiyasını davam elətdirsinlər. Onun mükafatını istər-istəməz Tanrı insanlara bəxş eləyir. Çünki onun sevdiyi, onun insanlara göndərdiyi bir gözəllikdir. Bu gözəlliklə elə məşğul olmaq mənim sizə ən böyük arzumdur. Ki, bu arzunu siz artıq yaşayırsınız, bu arzunun davamını daha gözəlini arzu edirəm ki, bu xeyirxahlıq missiyasını siz doğrudan davam elətdirəsiniz. Bu yolda da sizə yar və yardımcı qoy Allahımız olsun. 3 yaşına kimi müalicə olunmalıdır. Həkimlərin qoyduqları bu vaxt artıq bitmək üzrədir. Əsra Gülün ailəsi son ümid yeri olaraq həyat verilişinə üz tutub. O, İlqarın gözlərinə baxa bilmir. Axı İlqar müalicə olunarsa sağalar deyən ata buna görə özünü qınayır. 3 yaşına kimi müalicə olunmalıdır. Həkimlərin qoyduqları bu vaxt artıq bitmək üzrədir. Əsra Gülün ailəsi son ümid yeri olaraq həyat verilişinə üz tutub. O, İlqarın gözlərinə baxa bilmir. Axı İlqar müalicə olunarsa sağalar deyən ata buna görə özünü qınayır. Sağlam büyümək, həm yaşıdlarla həmrəy olmaq, birgə sevinib gülmək hər bir uşağın arzusudur. Lakin heç bir çətinliyi olmadan sərbəst yaşamaq bəzən hər kəsə nəsib olmur. Bu həyatda kimlərsə yalnız sabaha olan bir ümidlə yaşayır. Bəzən bir xoş söz, bir mərhəmətli addım belə ətrafımızdakıların ürəyinə sevinç bəxş etmək, gözlərindəki həyat işığını nurlandırmağa kifayətdir. Gedək bizimlə oynayaq. Yardımınızı əsirgəməyin. Həyat Fondu. Yardım et. Həyat ver. Əziz dostlar, təqdim etdiyimiz insanlara əgər kömək eləmək istəyirsinizsə, buyurun 999 nömrəsinə ya zəng vurun, ya SMS göndərin və biz inanırıq ki, siz bu insanlara kömək edəcəksiniz. Biz isə keçək növbəti sürətimizə. Dərd gələndə batmanla gəlir deyirlər.
Elə Suraxanı rayonu Bülbülə qəsəbəsində yaşayan 2 yaşlı Əsra Gülənin də həyatı beləcə acınacaqlıdır. Belə ki, anadan gəlmə seribral iflic, eyni zamanda isə autizm xəstəsidir. Qohum və tanışların köməyi ilə bir dəfə Türkiyədə müayinə olunan Əsra Gülün ailəsinə həkimlər bildiriblər ki, 3 yaşına kimi müalicə olunmazsa, sonradan edilən müalicələrin heç bir xeyri olmayacaq. Əsra Gülün müalicəsi üçün isə 10 min manat pul lazımdır. Bu pul isə ailənin imkanı xaricindədir. Gülnaz xanım deyir ki, ailədə tək işləyib evi dolandıran oğlumdur. Onun qazancı isə evin məişət qayğılarına güclə çatdığını bildirdi. İndi ailə ümidini həyat verilişinin xeyirxah, mərhəmətli insanlarına bağlayıb. Uşaq da hər 6 aydan bir indiyə kimi müalicə olunmalı idi bu uşaq. Həkimlər də deyirlər ki, uşaq bu xəstəliyin yiyəsi olan uşaqlarda 3 yaşına kimidir ki, müalicə. Tam müalicə özünü göstərə bilər, yəni 3 yaşına kimi. Vaxta da çox az qalıb, daralıb vaxt. Mən hər gün uşağın üzünə baxıram, ürəyim sızılır. Yaşıqlarına baxıram, ürəyim sızılır. Bir dənə kimi xahiş edirəm, çox xahiş edirəm. Yəni, imkan dairəsində köməkliyi ilə mən də balamı aparım. O da öz tatuşlarına qoşulsun. Gülnaz xanım deyir ki, həyatda tək istəyim nəvam Əsra Gülün sağlamlığına qovuşduğu günü görməkdir. O sağalıb ilk addımlarını, danışıb mənə nənə deyən günü, bəlkə də dünyanın ən bəxtəvər insanı olacağım. Mən nənə sözüm deyirəm, bəs onun anası gözləyir ki, uşağım mənə nə baxana deyəcək. İki yaş yarımda uşaqdır. Nə yediyini bildirə bilmir, nə içdiyini bildirə bilmir, ağzının suyu dayanmır, anadan olandan ağzının suyu dayanmır, axır, axır. Yatsızdıranda bir başqa problem çıxır, yatsızdıranda əskiləri kəmirir. Yəni, bu xəstəlik çox pis şeydir, yəni bu xəstəlik. Onların hamısının təsiri ürəyimizdən çıxmır. Qonşusu Aynur Aliyeva deyir ki, hər gün Əsra Gülü nənəsinin qucağında xəstə vəziyyətdə görəndə çox üzülürəm. Çox istərdim ki, o da öz yaşıdları kimi oynasın, yeriyərək baxçaya getsin. Hərdən fikirləşirəm ki, bir qonşu kimi mən uşağın vəziyyətinə pis oluramsa, onun valideynləri nə vəziyyətə düşür? Mən ona nəsə uzadanda o uşağın ağlı dərk etmir ki, o uzadıb əlini o verdiyimiz bir şeyi alsın və yaxud da ondan nəsə istəyəndə o əlindəkini bizə tərəf uzatsın da. Birdən görürsən ki, xəstələnir, canı ağrıyır, sadəcə elə ağlayır, heç nə. Yəni, o uşaq onun dilini başa düşməyəndə daha da əsəbləşir, fikrini çatdıra bilmədiyi üçün. Nəsə desin ki, mənim filan yerim ağrıyır, ya mənə çay verin, ya su verin. Hər dəfə o uşağa baxanda adamın ürəyi xarab olur ki, yəni, 2-3 yaşın, 2 yaş yarımında uşaq yəni fikrini çatdıra bilmir də, yeriyə bilmir. Gəlin hərə öz imkanı daxilində öz uşaqlığını yaşaya bilməyib, bu balaca yaşında 2 xəstəliklə mübarizə aparan Əsra Gülə birlikdə dəstək olaq. Onun tez bir zamanda müalicəsi üçün 10 min manatın toplanmasında hər birimiz öz köməyimizi əsirgəməyək. Unutmayaq ki, damla damla göl olar. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Quranda Musanın dua etdiyi kimi dua etmək istəyirəm. Ya Rəbb, dar köksümü genişlət. Əslində, xeyirxahlıq səxavət deməkdir. Xeyirxahlıq etmək səxavətin hər hansısa bir formasıdır. Səxavət isə, səxavətin deyir, yarısı ədalətdir, yarısı qeyrətdir. Mən düşünürəm ki, elə xeyirxahlığın da kökündə bax, bu məziyyətlər dayanmalıdır. Hər bir xeyirxahlıq edən insan, əlbəttə ki, onun ədaləti var, əlbəttə ki, onun səxavəti var, əlbəttə ki, onun qeyrəti var. Bu veriliş əslində, uzun illərdən bəri yol gələn bir verilişdir. Hacı Nuranla bərabər
adımlayan bir verilişdir və mən çox sevinirəm ki, yenidən Nuran qayıtdı bu verilişə, yenidən bu missiyasının başına qayıtdı, belə deyərdim. Mən də bugünə qədər çalışmışam ki, ətrafımda olan insanlara, gənclərə xüsusilə və yaxud çox yaşlı, köməksiz olan insanlara öz dəstəyimi göstərim. Nə cür bacarmışamsə, nə cür yetişə bilmişəmsə, necə deyərlər, çata bilmişəmsə onlara, bunları etmişəm və bugün də etməkdə davam edirəm. Həyat verilişinə nə arzu edə bilərəm? Həyatın özü qədər uzun ömürlü olsun, həyatın özü qədər dolğun olsun və bu həyat fondunda olan hesaba köçürmələrin daha da çox olmasını arzulayıram. Daha da artımlı olmasını arzulayıram. Çünki bu hesabda nə qədər çox vəsait olarsa, o qədər də ehtiyacı olan insanlara yardımlar çox olar, o qədər də ehtiyacı olan insanlara kömək çox olar. Əziz dostlar, təqdim etdiyimiz insanlara əgər kömək eləmək istəyirsinizsə, buyurun 999 nömrəsinə ya zəng vurun, ya SMS göndərin və biz inanırıq ki, siz bu insanlara kömək edəcəksiniz. Biz isə keçək növbəti sujetimizə. Ged orada bələcə bacının yanında otur, qorxma, qorxma, qoy, qorxma, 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 qorxma. Onun bu dərdinə çox ağırdır, döşmüş. İlqar İskəndarovun hazırda 11 yaşı var. 1 yaşında onda müşahidə olunan qıcolmalar davamlı müalicələr nəticəsində ötüb keçir, ta 7 yaşına qədər. Amma 7 yaşından başlanan və getdikcə də kəskin forma alan qıcolmaların sonunda İlqar komaya düşür. Həkimlərin səyi nəticəsində həyata qayıtsa da, onun beyin iflici keçirdiyi məlum olur. Adətən, yaşlı insanlarda rast gəlinən bu xəstəlik, təəssüf ki, hələ uşaq ikən onun da qismətinə yazılıbmış. Yeddi yaşına biraz qalmış, bunu ağır bir sudurqa keçirtdi. Haradasa bir 6 saat. Belə tutmalar olurdu 10 dəqiqə, məsələn 5 dəqiqə, 3 dəqiqə. Bu axırıncı tutma 6 saat oldu. Həkimlər çox əziyyət çəkdi onun üstündə, heç cür saxlaya bilmədilər. 6 saatdan sonra düşdü komaya. 4 gün komada qaldı. Komadan ayılandan sonra artıq gördük ki, bunda heç bir əsər əlamət qalmayıb. Sol ayağı ilə əli heç işləmirdi qəti. Atası Tərlan usta işləməklə qazandığı pulları övladının şəfa tapması yolunda sərf etsə də bu yetərli deyil. Onun davamlı müalicəyə hələ də ehtiyacı var. Xəstəliyi ucbatından uşaqlığını yaşaya bilməyən İlqar daim valideyn nəzarəti altında qalmağa məcburdur. İndi övladı ilə birgə ağır sınağa çəkilən atanın kədərli gözləri yollardadır. O yollar ki, mərhəmətli insanları İlqarın köməyinə gətirəcək. İmkan edə bilmirəm. Çünki tək özüm çalışıram, özü qazancım onun dərmanlarına, istənilən yerlərə aparılmalıdır, apara bilmirəm. Harasa gedib psixoloq yanına getməlidir, ora gedə bilmirəm. Məsələn, malicəsi istənilən kimi getmir. Əgər deyir, istənilən kimi öz qaydasında getsə, haradasa bu keçid dövrü onun beyni inkişaf elədiyicə elə bil özü də sağlama ehtimalı var. Kirayədə yaşayan ailənin 5 övladı var. Ailə başçısı Tərlan bu qədər qayğı içindəykən övladının dərdi onu daha çox üzür. Çünki bu mübarizədə ona maddi dəstək lazımdır. Övladının hər gün keçirdiyi ağrıları, ah-naləni görüb eşidən ata övladı üçün heç bir şey edə bilmədiyi üçün mənən sarsılır. Axı İlqar təcili müalicə kursu keçməlidir.
həkimlər gec olmadan ediləcək müalicələrin müsbət nəticəsi ola biləcəyini deyir. Bizlərə üz tutan Tərlan da onu görüb eşidənlərdən səsinə səs verəcəyinə inanır. Bütün bu sıxıntıları yaşayan atıya, ağrılar içində istəklərini ifadə etməyi bacarmayan İlqara gəlin kömək olaq. Keçirdiyi o pristublar çox ağır deyir, keçirdir. Hətta özümüz həkimə deyirəm, bax, belə keçirdir, belə olur, belə xəstəliklər, belə yəni, pristublar olur. O deyir ki, onun beynindəkilər də onu, ocaqlar deyir, çox inkişaf eləyib, hədsiz inkişaf eləyib. Onun bu dərdinə, nə bilim, çox ağırdır dözmək, görmək, gözünün qabağında uşağın elə vəziyyətə düşmək, nə bilim. Müraciətim odur ki, xalqıma, millətimə, imkanlı olan şəxslərə Allah hamının kömək olsun, kömək eləsinlər bu uşağı bu vəziyyətdən çıxartmağa, istənilən kimi malicəsini aparmağa. O da bir Azərbaycan övladıdır. Bu amansız bəlaya düşər olan İlqara kömək əlimizi uzadaq. Uşaqlığını hər gün əlindən alan xəstəliyə birlikdə qalib gələk. İmkan daxilində edəcəyimiz yardımımızla İlqar balamızı xilas edək. Ona gəncliyini, gələcəyini, sağlam həyatını bəxş edək. Biz bunu birlikdə edə bilərik. Əldən getməyincə dəyərini anlaya bilməyəcəyiniz iki şey var. Sağlamlıq və cavanlıq. Dünyada mən düşünürəm ki, xeyirxahlıqdan gözəl nə ola bilər ki? Əgər hansı insana balaca kömək eləyə bilirsənsə, mən düşünürəm ki, o insanın ruhuna çox böyük rahatlıq gətirir. Həmişə çalışıb insanlara kömək eləmək lazım. Bu çox böyük bir işdir, çox suvaq bir işdir, bu lazımı bir işdir. Sağ olun, sizin verilişlər çox vacibli və çox dəyərli bir veriliş düşünürəm. Verilişdir, çünki əksər o xəstə sağlamını itirən insanlar üçün çox böyük dəstək göstərirsiniz. Çox sağ olun da işə görə. Bu işdə də sizə daha böyük müvəffəqiyyətlər arzu edirəm. Allah sizin hər birinizə kömək olsun ki, siz də insanlara kömək eləyəsiniz. İnsan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün. Kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə bir az çox qalmaq üçün. Yardım etmək istəyirəm. Hər saniyə bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər. Bax, belə əziz tamaşaçılar, verilişimizin sonuna gəldik. Göstərdiyimiz insanlara yardım edin, köməklik göstərin. 999 nömrəsinə zəng vurun ya SMS göndərin. Biz sizinlə bir həftəlik sağollaşırıq və sizin məktublarınızı gözləyirik. Məktublarınızı həyat fonduna göndərə bilərsiniz. Məktubun içində ətraflı məlumat verin, həmçində xəstəlik kağızının sürəti, xəstənin şəkili və şəxsiyyət vəsiqəsini sürətə göndərə bilərsiniz. Bax belə, biz sizinlə sağollaşırıq. Sağ olun, salamat qalın.